Eldəniz bəy, həmkarım Rəhman az əvvəl bəzi statistik rəqəmləri bölüşdü avtomobil istehsalı ilə bağlı və bir azalma müşahidə edilir, tələb aşağıdır. Bunu qiymətlərlə bəzi hallarda əlaqələndirirlər. Burada başqa amilləri də vurğulaya bilərik, yoxsa necə? İşin peşəkarı sizsiz, sözü sizə ötürək. Bayaqları Rəhman müəllim qeyd elədi və sonra dedi ki, pandemiyayla da əslində əlaqələndirmək olar. Bəli, əslində bu məsələni pandemiyayla əlaqələndirmək lazımdır. Avtomobil istehsalında bütün dünyada bir qədər durğunluq yaşanır. Təbii ki, bu Azərbaycana da mənfi təsir edir. O ki, qaldı yerli bizim avtomobil istehsalına tələb var yoxsa? Tələb var. Deyə bilərik ki, Azərbaycan istehsalı olan miniş avtomobillərinə tələb ucun var. Qiymətlər ola bilər ki, bəlkə də tam əl çatan olmasa da, hər halda vətəndaşlarımız yerli istehsal olan minik avtomobillərini ala bilirlər. Yəni, digər ölkəmizə idxal olunan digər avtomobillərlə müqayisədə bizim öz yerli istehsalımız olan avtomobillər daha əl çatan sayıla bilər. Bu avtomobillərə tələb var və sizə deyim ki, əvvəllər deməli, minik avtomobillərin yeni ikinci zavoda açılandan sonra belə bir plan var idi ki, İldə 1000-2000, daha sonra isə ildə 10.000 avtomobil istehsalı olunsun. Təəssüf ki, pandemiya əlaqədar olaraq bu istehsal prosesi də bir qədər ləngidi. Eldəniz müəllim, deyirsiniz tələbat var. Sözün açığı, mən Azərbaycan avtomobil yollarında çox nadir hallarda bizim yerli istehsal olan və ya müştərək istehsal elədiyimiz avtomobilləri görürəm. Bu başqa bir məsələ. Siz özünüz necə qiymətləndirirsiniz bu avtomobillərin komplektasiyasını, keyfiyyətini? Siz elə bir sahədə çalışırsınız ki, gündəlik olaraq avtomobil alıcıları ilə, avtomobillə maraqlanan insanlarla əlaqədəsiz, söhbətləşirsiniz. Onların fikri necədir? Azərbaycan istehsalı olan avtomobillər doğrudan da keyfiyyətli, əl çatan hesab olunur, yoxsa yox? Əl çatan hesab olunursa niyə yollarımızda azdır? Deməli, ondan başlayaq ki, bu avtomobillərin istehsalı ildə maksimum 2000 avtomobildir. Söhbət minik avtomobillərdən gedir. Bu 2000 avtomobil təbii ki, 1,5 milyon avtomobilin arasında o qədər də çox gözə çarpmaya bilər. Bu normaldır. Bizim isə Azərbaycanın illik vətəndaşlarımızın illik minik avtomobillərinə olan tələbatı təxminən 50.000-60.000 avtomobil civarındadır. Lakin bizim istehsalımız təxminən 2000 avtomobildir. Ona görə də əlbəttə ki, biz bu istehsalın sayı ümumi Azərbaycan avtomobil bazarına hər hansı bir formada təsir etmək imkanına da malik deyil. Nə qiymətlərin yüksəlməsində, nə enməsində və yaxud da ki, idxalın azalıb artmasında hər hansı bir rolu yoxdur. Sadəcə bu bizim milli avtomobilimizdir, bizim yerli istehsalımızdır. İlk növbədə vətəndaş olaraq hər birimiz yerli istehsala biz üst tutmalıyıq və dəstək olmalıyıq. Söhbət bunun keyfiyyət göstəricilərindən gedirsə, əlbəttə ki, biz çalışmalıyıq ki, istehsal etdiyimiz avtomobillər müasir standartlara cavab versin. Hətta bugün istehsal olan avtomobil 10 il sonra ola biləcək texnoloji yeniliklərlə ayaqlaşa bilsin və s. Yəni, bizim əsas istəyimiz, məqsədimiz olmalıdır ki, istehsal olan avtomobillərin getdikcə ilbəil keyfiyyətini artıraq və qiyməti də təbii ki, münasib olmalıdır. Eldəniz bəy, bizim planlarımızda varmı ki, istehsal olunan avtomobillərin digər növləri ilə bağlı da Azərbaycanda istehsalı reallaşdıra bilək və yerli alıcıları da hansısa şəkildə stimullaşdıraq ki, bizim istehsal etdiyimiz avtomobillərə maraqları olsun? Əlbəttə ki, bunlar hamısı edilə bilər və mən ümid edirəm ki, qarşıdan gələn ildə, 2022-ci ildə Azərbaycanın avtomobil istehsalı sahəsində yeniliklərə imza atacaq və bizim avtomobil sənayemiz daha da şaxələnəcək. Bura həm minik avtomobilləri, həm yük avtomobilləri, həm misal üçün avtobusları biz aid edə bilərik. Bugün bir daha qeyd edeyim ki, minik avtomobillərinin sayı 2000 ədəddən artıq deyil. Ona görə də və bu 2000 ədəd avtomobilin də artıq alıcısı var və hətta bilirsiniz ki, bu yaxınlarda biz minik avtomobillərimizi müxtəlif qonşu ölkələrə də ixrac etmək haqqında planlarımız var idi və bu
sövdələşmələr bu danışıqlar davam etdirilir və ümid edirəm ki, bu artacaq. Yəni, biz ilk növbədə avtomobil sənayemizi inkişaf etdirməliyik. Digər ölkələrin misalında baxmalıyıq. Yəni, bu sahə bizim üçün müstəqillik qazanandan sonra bu bizim üçün yeni bir sahədir. Və avtomobil sənayesi də iqtisadiyyatın aparıcı sektorlarının, sənayelərinin biridir. Əlbəttə ki, yaxşı ki, siz bu mövzunu qaldırmışsınız və mən ümid edirəm ki, Azərbaycanın avtomobil istehsalçıları çalışacaklar ki, bu istehsalı daha da mükemmelleştirsinler, daha da yaxşılaştırsınlar.